xəstənin üstünə tələsib. Deyərdik, sənin üçün ən böyük sevinç bayram nədir? Doktor vurğulayardı ki, mənim üçün ən böyük bayram müalicə elədiyim xəstənin sağalmağıdır. Həmişə bunu deyərdim. Müalicə elədiyim xəstənin sağalmağı mənim üçün ən böyük mükafatdır. Allah Teala bizim bütün dünyadan köçən doktorlarımıza rəhmət eləsin. Doktor İsmail, doktor Rauf, atamın həkimi olub, onu həyata qaytarıb, neçə il o xəstəlikdən sonra ömür eləyib yaşayıb. Allah onların məkanını cənnət eləsin, ruhlarına gözəl bir salavat hədiyyə eləyək. Allahümmə salli ala Muhammedin Bizim doktorun həyatı da hamısı bilir, oxşamada deyildiyi kimi enişli, yoxuşlu olub, əziyyətli olub, atasız böyüyüb, məktəb oxuyub, institutə girib, qırmızı diplomla qutarıb, bilikli həkim olub, əli şəfalı olub, hansı xəstənin üstünə gedib, xəstə dirçəlib, ayağa durub. Allah Teala onun məkanını cənnət eləsin. Bütün elimizin ruhi, elimizin dünyadan gedənlərimizin ruhi, onun ruhi ilə baxan cənnət məkan olsun. Nə qədər tələbələri, onun həkimdir, tələbələri müəllimdir, dərs verib, örgədib, yola qoyub, təbliğat aparıb, nə qədər də maddi imkanı ilə köməklik edib, nə qədər batanlara o çətin vaxtda ki, çörək tapılmırdı, pul tapılmırdı, o dönük önəmində, doktorun onda da elimizlə zəhməti çox olub. Allah onu rəhmət eləsin. Həmişə doktor, xoş xatirələrlə yaddaşımızda yaşayarsan. Həmişə ürəyimizdə varsan, qəlbimizdə yaşayarsan. Allah səni rəhmət eləsin deyək. Allah rəhmət eləsin. Sizin büyük gözəl atamızın 40 manasındadır. Allah ona rəhmət eləsin. Ruhu şad olsun. Allah ölənlərimizə rəhmət. Atamız rayonun sayılıb seçilən adamlarından olub. Səhiyyə sahəsində böyük xidmətləri olub. Düşük xəstələrin müalicəsində əməyi olub. Yəni, demək olar ki, yaşının çox hissəsini səhiyyə sahəsində xidmətləri olubsa, 50 ildən çox həkim işləyib. Rayonun müxtəlif kəndlərində, şəhərlərində işləyib və böyük hörmət qazanıb. Bugünkü gün biz onun 40 marasimini keçirdik. Çox sağ olsun ki, bizim kənd cəmaatı, bir də gələn qonaqlar iştirak edədilər. Allah onlardan razı olsun. Biz hamıya təşəkkür edirik. Atamızı itirmişik, bu böyük, bizim üçün böyük bir içkidir. Ancaq dünyanı işitdirmək eləmək olar. Allah onun qəni-qəni rəhmət eləsin, müşahid eləsin. Hamımıza səbir versin, evladlarına səbir versin. Məkanı cənnət olsun. Doktorun Şöylə qızı da mərasimdə iştirak edir. Hal-hazırda Bakıda yaşayır. Buyurun Şöylə xanım, siz də danışın. Mən atamla fəxr edirəm. Bugün mənim atamın 40 manasıdır. Mənim atam 1966-cı ildə tibin üstünə daxil olub, qızıl medalla tibin üstü qutarıb. Mən onunla fəxr edirəm. Yəni, çox özünə inanan, həmişə özünə güvənən bir insan olub. Yəni, onun itkisi bizim üçün çox çətindir. Həqiqətən çətindir. Mən danışanda kövrəlirəm, o yaxşı əlamatdır. Çünki atamızı çox istəyirik. Yəni, ona çox ehtiyacımız var. Hələ bundan sonra çox ehtiyacımız olardı. Mənim atam müəyyən yerlərdə işləyib. Birinci, onda Sovet hökuməti vaxtında Kirov Savxozu deyildilər, onda baş həkim işləyib. Müəyyən yerlərdə Nərimanovadda, Mamustə kəndində, Buladi kəndində. Yəni, mənim atamın xidmətləri çox olub, həddindən artıq çox olub. İşləri olursa onunla fəxr edirəm. Yəni, onun adı gələndə bir həkim kimi, bir insan kimi mən onu fəxr edirəm. İdeal insan idi. Yəni, mən atama həmişə cənnətlik arzu edirəm. Onun ruhu bizləndir bugün. Yəni, ruhu şad olsun. Allah rəhmət eləsin Şöylə xanım. Doktor İsmailin nəvəsi Cənnət də burada iştirak edir.
Buyurun danışın. Əmilik danışdılar. Yəni babanın öz təbliğ edirdi. Baba həkim idi. Yəni babanın öz təbliğ edirsə ömür canlı orqanizmlə ətraf mühitin qarşılıqlı təsir müddətidir. Və bu ömür yaxşı da ola bilər, pis də ola bilər, keyfiyyətli də ola bilər, keyfiyyətsiz də ola bilər. Amma bildiyimiz kimi baba həkim idi. Yüzlərlə insanın sağalmasında rol oynamışdı. Ən azından Lənkəran səviyyəsində çox yerlərə, yəni belə deyim, işləyib, xidmət göstərib. Yəni bu o deməkdir ki, baba ömrü həm böyük idi, həm də keyfiyyətli bir ömür idi. Və bu ömür müəyyən bir limitlidir də, əvvəl-axır bitməlidir. Yəni belə deyək, baba da keyfiyyətli və dəyərli bir insan üçün az, amma orta statistik insan üçün normal bir ömür yaşadı. Və baba özü dünyadan köçsə də, belə deyim, ideyaları ən azından bizlə yaşayır, ən azından düşüncələri. Yəni biz onun fikirlərini, biz onun düşüncələrini davam elətdiririk. Mən də onun yanında böyümüş nəvəsi olaraq mənim xarakterin formalaşmasında, təsirində böyük rol olub. Təşəkkür edirik ona, Allah rəhmət eləsin. Qəbrin nurunda olsun. Sağ olun Cənnət. Mən atamdan fəxr edirəm ki, həkim olub həmişə ona fəxr eləmişik ki, bizim atamız həkimdir, bizi yaxşı tərbiyə eləyib, bütün uşaqları, nəvələri böyüdüb, hamısı ali təhsilli eləyib, bizə çox ağır da olsa, bununla barışmalıyıq, həyatdır, bir gün gəlib, bir gün gedirik. Yeri cənnət olsun, məkanı nurlat olsun, bizim atamızdır. Heç vaxt yaddaşımızdan silinməyən bir atamızdır. Allah qəni-qəni rəhmət eləsin. Anamı da rəhmət eləsin, qardaşımı da. Cəmiyyət ölənləri hamısı rəhmət eləsin. Mənə babama da rəhmət eləsin. Məkanı cənnət olsun. Allah rəhmət eləsin atam. Gözəl insan, keyfiyyətli insan. Həmişə istəyir ki, övladları həmişə savadlı olsun, ali təhsilli olsun, yəni layiqli. Həyatdır, elə olduğu özü, öz gücü ilə, öz qüvvəsi ilə, atası oğlunla, anası ilə öz həkimi oldu, ali təhsil aldı. Əlbəttə onun keyfiyyət, onun verdiyi xidmətlərdən mən danışa bilmərəm, indi onu cəmiyyət bilir. Mən sadəcə ona deyək, bir valideyn kimi Allah ona rəhmət eləsin, qəni-qəni, qəbri nurla olsun inşallah. Atamla fəxr edirəm. Bugün qaynatamın 40 mərasimidir. Mənim qaynatam savadlı həkim, gözəl ata, mehriban baba, nəvələrini hədsiz dərəcədə sevən bir baba kimi həmişə yaddaşımızda qalacaq. Mən də həmişə fəxr eləmişəm ki, onun gəlini olmuşam. Allah rəhmət eləsin, məkanı cənnət olsun. Bugün mənim qaynatamın 40 mərasimidir. Allah onu rəhmət eləsin. Mən həmişə onunla fəxr eləmişəm, həkim qaynatamla, həmişə ona səcdə etmişəm. Allah onu qəni-qəni rəhmət eləsin, ruhu şad olsun. Allah o dünyasını versin, nə deyə bilərəm. Həyatdır. Onun səhiyyə sahəsində çoxlu xidmətləri olub. Bütün kənd cəmiyyətinə demək olar ki, həmişə təmənnasız xidmət eləyir. Və bütün kənd cəmiyyəti də onu çox istəyirdi, həqiqətən. Allah onu rəhmət eləsin. Yaxşı idmançı idi. O da, onu da demək lazım. İdman etməli. Dayımın ölümü bir böyük bir itki kimi, böyük kimi, bir ağsaqqal kimi böyük bir itkidir. Adama necə deyirlər, çox böyük təsir eləyir. Allah onun o dünyasını versin, Allah onu rəhmət eləsin. Allah qəbrini nurla dolsun. Ruhu balalarının, nəvələrinə duası olsun. Nə deyə bilərəm? Mən tez-tez onu ziyarət edərdim, gələrdim onun yanına. Gözəl insan, gözəl həkim, gözəl ata, baba dedikləri kimi, uşaqları dedikləri kimi. Allah qəni-qəni rəhmət eləsin. Mənim atam, yəni
Mən atamla, yəni bəlkə kimdir xeyirlər, biz uşaq idik. Mənim atamın tələbələri var idi. Onu qeyd eləməliyəm. Yəni deyə də bilərəm, hamısı yadımdadır. Zaur doktor, Asaf doktor, Bilağa müəllimin oğlu Namik doktor, yəni doktor Zabit, hal-hazırda haqq dünyasındadır. Yəni mən atamın zəhməti onlarla çox olub. Rağib, qonşuluqda, o da həkimdir. Yəni mənim atamın onun tibin üstünə girməyində çox böyük əməyi olub, köməyi olub. Yəni mənim atam nə deyə bilərəm, mən atamın haqqında nə qədər danışsam azdır. Azdır. Bir dənə oyun deyirəm ki, o cənnətlik olsun. O cənnətlik olsun. Onun ruhu şad olsun. Onun ruhu bugün bizdəndir. Bizdəndir. O bəlkə də fəxr edir. O belə şeyləri xoşlayırdı. Yəni Allah onun günahlarını bağışlasın. Allah rəhmət eləsin. Günahsız insan. Yəni mən atamdan fəxr edirəm. Bir də deyirəm. Siz də çox sağ olun. Zəhmət çəkib gəlmişsiniz. Gələn ayaqlarınız var olsun. Sizə təşəkkür ederim. Minnət. Siz də sağ olun. Uyansam kan ter içinde, düş gördüm zannetsem gördüğüm düş değil. Yaşıyorum sokaklarda ben, doğmuşum avare, doğdum avare. Ruhum bir yığın toz olmuş, toz belli değil, ruh belli değil. Ruhum bir yığın toz olmuş, toz belli değil, ruh belli değil. Derduş oldu gözyaşlarım, evi belli değil, yeri belli değil. Berduş oldu gözyaşlarım, evi belli değil, yeri belli değil. Felek utansın cismimden, benim bu sefil avare halimden. Düşünce görüyor insan, dost belli değil, can belli değil. Selamsız mı köyümüzün adı? Selamsızlık köyümüzün adı. Merhaba nerede? Merhaba nerede? Benim gibi avareye dost belli değil, söz belli değil. Benim gibi avareye dost belli değil, söz belli değil. Felek utansın cismimden, benim bu sefil avare halimden. Düşünce görüyor insan, dost belli değil, can belli değil. Yaşıyorum sokaklarda ben,